Lakin senin hiçbir günahın yoktur, onu ben özüm bilirim. Ağlamaq yoxdur, papa, ağlamaq yoxdur. İbrahim Süleymanov artıq aylardır ki, 10 yaşlı nərminin qətlində şübhəli bilinən oğlu İlkin üçün gözyaşlar axıdır. Xəstə ata aylardır oğlunun nə üzünü görə bilir, nə də səsini eşidə bilirdi. Aprelin 20-sində isə İlkinə qoyulan telefon qadağası qismən götürüldü və o, nihayət ki, ailəsi ilə arxasında qoyub getdiyi yaşlı valideynləri ilə danışa bildi. Telefon zəngində İlkin Nərminin qətli ilə heç bir əlaqəsinin və günahının olmadığını deyib və valideynlərindən özlərini qorumasını xahiş edib. Göz yolda qalan yaşlı atanın və ananın bir arzusu var, bu qətlin düzgün araşdırılması. Aprel ayının 20-si günorta saatlarında mənə naməlum nömrədən zəng gəldi. Evdə idim, ailəmizlə bir yerdə idim. Telefonu açarkən telefonda qardaşım İlkinin səsini eşitdim. Və ailə üzvlərimizə telefonun xəttindəki adamın İlkin olduğunu dedim və telefonu mikrofona qoyaraq hər birimizlə danışmağa başladıq. Telefonda İlkin ata-anasını soruşdu və atasının səhhətini soruşdu. Telefon əlaqəsinə görə Anqusmana çox minnətdarıq. Çünki onun sayəsində biz ilk dəfə İlkinlə telefon əlaqəsi yarada bildik. Allah kömək olsun. İlkin bizim səhhətimizi soruşdu və bu işdə onun günahkar olmadığını söylədi. Əlbəttə, mən bilirdim, İlkin mən xəstə idim. Həmişə mənim yanımda olurdu. Mənim yanımdan heç ara getmirdi. Ona görə İlkinin bu işdə heç bir günahı yoxdur. Ancaq cinayətkar qruplar özü bu işi İlkinin üzərinə yıxmaq istəyirlər. İstəyirlər ki, bu cinayəti İlkin törədib desinlər. Ancaq İlkinin bu işdə heç bir günahı yoxdur. Haqq ədalət yoxdur. Biz hər yerə müraciət eləmişik. Heç bir müraciətdə bizə müsbət cavab verən olmamışdı. Yəni, bu haqqı, ədaləti bərpa etməyə biz belə düşünürük, çalışmırlar. Çünki İlkin telefon əlaqəsində də dedi, telefon heç vaxt dedi, heç vaxt ağlıma gəlməzdi ki, etmədiyim bir cinayət üstündə məni suçluyarlar, təqsirləndirərlər. Halbuki mənim heç bu cinayətlə heç bir əlaqəm yoxdur. Allaha dua edin, dedi. İnşallah tezliklə hər şey ortaya çıxar. Və bu həm də bir söz dedi ki, bizim ailəmizin və mənim kimə pisliyim dəymişdir. Axı, biz kimə pislik etmişdik deyilindiyə qədər ki, bizim başımıza bu işi niyə gətirdilər? Bu haqsızlıq, ədalətsizlik nə qədər davam edəcək? Lakin sənin heç bir günahın yoxdur, onu mən özüm bilirim. Ağlamaq yoxdur, papa, ağlamaq yoxdur. İlkin tapşırdı ki, ağlamayın. İlkinin bizə tapşırıqlarından biri də oldu ki, ağlamayın. Ağlamaq lazım deyil, mərd olun, arxamda olun. Bilin ki, mənim cinayətlə heç bir əlaqəm yoxdur və biz də onun cinayətlə əlaqəsi olmadığını bilirik. Bilirik ki, onun əlaqəsi yoxdur. Çünki mən özüm də oktyabrın 12-sindən bu evdə yaşamışam. İlkinlə bir otaqda yaşamışam. Və həm atamın səhhətinə görə. Ona baxmayaraq. Mənim oğlum həmişə atasına dayaq olub. Burada ona verilən işgəncələrə baxmayaraq, oradan bizə səslənir ki, Allah o qızın yerini cənnət eləsin. Görəsən, o yazıq qız hansı işgəncələrə məruz qaldı? Bəli, mənə dəfələrlə dedim, görəsən, uşaq başına nə iş gəldi? Məni də göz görməklə günahlandırdılar. Burada nə elədilər, nə qayırdılar? Orada yaxşıyam, yaxşı baxırlar. Mən bir Azərbaycan vətəndaşı kimi, İlkin Süleymanovun anası kimi, üzümü tutub Prezidentimiz İlham Əliyevə və Mehriban xanım Əliyevaya xahiş edirəm. Bizim bu işdə oğlumuzun günahı olmadığını biz bilirik. Bizim oğlumuz burada günahkar deyil. Ona görə sizdən xahiş edirik ki, bu işin düzgün araşdırılmağına nəzarət eləyəsiniz. Biz oğlumuzu tələb eləyirik. Bizim oğlumuzun günahı olmadığını sübut eləyirik biz. Tovuz rayon polis idarəsinin rəisinin başladığı bu oyun nə vaxta qədər davam edəcək? O İlkini günahsız yerə tutub, o cəzalandırırlar.
Əslində biz gözləyirdik axırıncı apellyasiya məhkəməsində ailəlikcə səbirsizliklə gözləyirdik ki, ilkini buraxacaqlar. Çünki ilkin etmədiyi bir cinayət üstündə suçlanır, təqsirləndirilir. Bu haqsızlıqdır. Kiminsə bədəlini ilkin ödəməməlidir. Kiminsə etdiyi cinayəti cinayət etməyən bir şəxs nə üçün ödəməlidir? Artıq bu hadisədən sonra mən düşünürəm, görəsən nə qədər insanlar başqalarının günahı ucbatından türmələrdə ömürlərini fəda verirlər, ömürlərini çürdürürlər. Kiminsə fitnə felindən, kiminsə pagonlarının xatirinə nə qədər insanlar günahsız yerə suçlanırlar. Rəisin dediyi kimi, ilkin bir dılğır ilkindən ötəri mən pagonlarımı söktürəcəyəmmi dediyi kimi, o fikirləşmirmi ki, dediyi bir dılğır ilkin bir atanın, bir ananın evladıdır, bir bacının, bir qardaşın qardaşıdır, bir ailənin üzvüdür. O bunu düşünmür. O dediyi insan ondan da qat-qat şərəfli bir insandır. Düşünsün, bir insanın həyatını boş-boşuna hədər edənin Allah qarşında cəzası böyük olar. Allah səbirlidir. İnşallah biz daim Allaha əl açırıq ki, Allahım, ilkini günahsız yerə işgəncələrə məruz qoyanların, ilkini günahsız yerə suçlayanların, bütün həyatı törədib və bilərək gizlədənlərin tez bəlasını ver. Bizim ailəyə bunları yaşadanların sən özün bəlasını tez verginən. Ax, ilkin günahkar deyil. İlkin günahkar olsaydı, ilkinin özünün dediyi kimi, mənim deyilir, kimə pisliyim keçmişdi. Mən kimə hansı pisliyi etmişdim ki, bunu mənim başıma oynatırlar. Allah bəlasını versin haqsız yerə, pagonlarının xatirinə ilkini cəzalandırıb qurban seçənlərin. Allah bəlasını tez versin.